Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərimiz. Bugün sizə Xırdalanın mərkəzindən, Heydər Əliyevin parkın 100 metrlik məsafəsində 4 mərtəbəli binanın 4-cü mərtəbəsindən 53 kvadrat metr 2 otağa düzəlmiş mənzil təqdim edirəm. Hazırda biz mənzilin giriş hissəsindəyik. Mənzil bir otaqlıdır, 2 otaqlı kimi təmir olunubdur. Bu mənzilin giriş hissəsi. Sağ tərəfdə mətbəxin yeri düzəldilib. Bu axırda gəlib onu sizə göstərəcəm. Hələ ki, deməli, belə bir mənzilin qonaq otağıdır. Qonaq otağı. Gördüyünüz kimi gözəl və bahalı təmir. Demək, hörmətli izləyicilərimiz, bax bu qapıya baxın. Qapı bahalı qapıdır. Həqiqətən çox keyfiyyətli bir qapı seçibdir, ağırdır. Bunların ucuzları da olur, amma bu qapı 190 manatdır. Əlinizlə tutanda özünüz görüb hiss edəcəksiniz. Qapını göstərdim sizə. Yer laminat. Tavanda alçıpandır. Qeyd etdim ki, bu 4-ün 4-üdür. Binanın altında marketdir, dükandır. Demə, bu həyət hissəsidir, həyəti. Baxın, belə bir həyətdir. Mənzilin sənədi hələ ki müqavilədir, o da qarantinə görə qaldı ha. Siz müqavilə ilə alqı-satqı eləyəcəksiniz, kupça sizin birbaşa adınıza çıxacaqdır. Birbaşa kupça adınıza çıxacaq. Demək, burada evin hamam tualeti, bak görürsünüz, necə bahalı və zövqlə eləyibdir. Asma tavan, içli pol, 16 manata bu kvadrat metrdir bu kafir metlanın. Sən bəhkədən evə bundan vurmurlar. Amma bu ev sahibi bunu eləyibdir. Nə aksesuarları kim alsa özü quraşdıracaq bura. Və belə bir yataq otağı. Yataq otağı. Deməli, burada sağ tərəfdə yataq dəsti yerləşdirəcək, kravatı. Buradan balkona çıxışı var. Belə bir balkon. Yəni kombini yerləşdirməkdən ötürü ətrafa baxıb baxmaqdan ötürü belə bir həyətdir. Belə bir həyətdir. Həqiqətən qəşəng təmir ediblər. Təmirə söz yoxdur, söz. 53 kvadratdır. Demək, bir daha belə baxaq. Demək, yataq otağını gördük. Qonaq otağını gördük və mətbəx. Belə bir mətbəx var. Belə bir mətbəx var. Mənzilin qiyməti 38 min manatdır. Qaz, su, işıq, hər şey var. Qarantinə görə qaldı kupçanın verilməsi. O da müqavilə ilə alqı-satqı olunacaq. Kim alsa yeni alıcının adına da kupça çıxarılacaq. Linkdə əmlakçı nömrəsi olacaq, zəng edib danışın, gəlin baxın. Bizdə çeşid böyükdür, satdığımız mənzillər hamısı da mükəmməl mənzillərdir. Yəni problemli ev, mənzil biz satışa çıxarmırıq. Linkdə nömrə olacaq əmlakçı nömrəsi, zəng edin, danışın, gəlin baxın. Hələlik bu qədər, sağ olun.